Salam əziz şagirdlər. Ümid edirəm ki, hər biriniz yaxşısınız. Biz bu gün sizinlə azaltmaq, çıxmaq mövzusunu keçəcəyik. Əgər hazırsınızsa, dərsimizə başlaya bilərik. Dərsdə öyrənəcəyik. Azaltmaq, çıxmaq. Təsvirə uyğun ədəd üçlüyünün yazılmasın. Ədəd oxunda geriyə sayma. Dənə çox, dənə az. Tapşırıqlar. Lalə ailəsi ilə qaçış yarışını izləməyə gedir. Yarışda 10 idmançı iştirak edirdi. Finiş xəttinə yaxın idmançılardan ikisi yorulur və yarışı yarıda buraxırlar. Bu hadisədən sonra Lalə yarışda neçə idmançın qaldığını tapmaq istəyir, amma necə tapacağını bilmir. Buna görə də bizdən kömək istəyir. Əziz şagirdlər, gəlin bu mövzunu öyrənək və Laləyə kömək edək. Azaltmaq, çıxmaq. Əziz şagirdlər, şəkildə neçə balıq var? 1, 2, 3, 4, 5, 6 və 7 balıq var. Doğrudur. Bir balıq üzüb getdi. İkinci balıq da üzüb getdi. Sizcə şəkildə neçə balıq qaldı? Baxaq, 1, 2, 3, 4, 5 balıq qaldı. Deməli, əvvəl bizdə şəkildə 7 balıq var idi. İkisi üzüb getdikdən sonra onların sayı azaldı və balıqların sayı 5 oldu. Əşyalar qrupundan bir neçəsini ayırdıqda və ya çıxdıqda onların sayı azalır. Təsvirə uyğun ədəd üçlüyünün yazılması. Əziz şagirdlər, pəncərənin qabağında nə görürsünüz? Bəli, güllər. Dipçəkdə güllər. Mən əminəm ki, siz də evdəki bitkilərinizi qoruyursunuz. Onları vaxtı-vaxtında sulayırsınız. Bizim pəncərənin qabağında neçə gülümüz var? Baxaq. 1, 2, 3 gülümüz var. Deməli, tam hissə olaraq biz 3 ədədini yazırıq. Daha sonra neçə gülümüz solub? 1 gülümüz solub. Deməli, biz 1 yazırıq. Və bəs neçə gülümüz hələ sağdır, yəni canlıdır? 2 gülümüz. Gördüyünüz kimi, biz 3 ədədini 1 və 2 olmaqla ədəd üçlüyü şəklində yazdıq. Ədəd oxunda geriyə sayma. Əziz şagirdlər, masanın üzərində neçə yumurta var? 1, 2, 3, 4. Bəli, doğrudur. 4 yumurta var. 4 yumurtadan biri sındı. Deməli, bizim yumurtalarımız 4 yumurtadan bir yumurtanı ayırdıqda 1, 2, 3, 3 yumurta qalır. Gəlin bunu ədəd oxunda yazaq. 4-dən bir vahid geri, yəni 4-dən bir addım geriyə getməliyik. Deməli, bizim əvvəl 4 yumurtamız var idi. Biri sındığı üçün biz geriyə gedirik. Yəni, bizim yumurtalarımızın sayı azalıb. Buna görə də biz geriyə getməliyik. Neçə etdi? 3. Deməli, 4-dən bir addım geri, bir addım, bir vahid geri 3-ə bərabərdir. Dənə çox, dənə az. Əziz şagirdlər, rəfdə nələr görürsünüz? Birinci sırada doğrudur. Gəlinciklər, ikinci sırada isə maşınlar. Gəlin, bu oyuncaqları müqayisə edək. Gəlinciklərin sayı 1, 2, 3, 4, 5-dir. Maşınların sayı isə 1, 2, 3-dür. Bəli, doğrudur. Deməli, maşınların sayı gəlinciklərin sayından azdır. Doğrudur.
Bəs neçə vahid azdır? Doğrudur, 2 vahid azdır. Deməli, maşınların sayı, gəlinciklərin sayına 2 dənə azdır. Gəlin, indi isə gəlinci maşınlarla müqayisə edək. Gəlinciklərin sayı 5, maşınların sayı isə 3-dür. Deməli, gəlinciklərin sayı maşınların sayından çoxdur. Bəs neçə vahid çoxdur? 2 vahid çoxdur. Doğrudur. Demək, gəlinciklərin sayı maşınların sayından 2 dənə çoxdur. Əziz şagirdlər, əgər mövzu sizin üçün tam aydındırsa, gəlin Laləyə kömək edək. Yarışda 10 idmançı iştirak edirdi. Onlardan ikisi yorulub, yarışı yarıda buraxıldılar. Və Lalə yarışda neçə idmançının qaldığını öyrənmək istəyir. Bunun üçün ədəd oxundan istifadə edək. Əvvəlcə 10 idmançı yarışda olduğu üçün biz ədəd oxunda 10 ədədini tapırıq. Və idmançılardan ikisi yorulur. Bu o deməkdir ki, 2 idmançı oyundan çıxır. Sizcə, idmançıların sayı azalar, yoxsa çoxalar? Təbii ki, azalar. Deməli, biz ədəd oxunda irəli, yoxsa geri getməliyik? Doğrudur, geri getməliyik. Bəs neçə vaxt geri getməliyik? 2 idmançı yorulduğu üçün 2 addım geriyə getməliyik. Gedək. 1, 2. Ondan 2 addım geri 8 edir. Deməli, yarışda 8 idmançı qalıb. Əhsən sizə. Tapşırıqlar. 5 arıdan ikisi uçdu. Neçəsi qaldı? Videonu saxlayaraq tapşırığı özünüzə etməyə çalışın. Gəlin, indi isə tapşırığın həllinə birlikdə baxaq. Deməli, çiçəyin üzərində 5 arı var idi. Və ikisi uçur. Sizcə, neçə arı qalır? Bunu tapmaq üçün ədəd oxundan istifadə edək. Ədəd oxunda əvvəlcə biz 5 ədədini tapmalıyıq. Çünki arıların sayı əvvəlcə 5 idi. Və 2 arı uçub getdiyi üçün 2 addım irəli yoxsa geri getməliyəm? Doğrudur, geri getməliyəm. 1, 2. Deməli, 5-dən 2 addım geriyə getsək, 3 olacaq. Baxaq, 1, 2, 3. Doğrudur, çiçəyin üzərində elə 3 arı var. Gəlin, bunu dairəciklərlə də baxaq. Əvvəl bizdə 1, 2, 3, 4, 5 dairəcik var idi. Və onlarda İkisi, yəni iki arımız uçub getdiyi üçün iki dairəciyi silirik. Geriyə qalan dairəciklərin sayı 1, 2, 3-dür. Deməli, 5 dairəcikdən ikisini silsək, 3 dairəci qalacaq. Bu da bizə arıların sayını göstərir. Tapşırıqlar. Güldanda 5 qırmızı, ondan 3 dənə az sarı gül var. Samir və Aynur sarı güllərin sayını müəyyən etdilər. Kim doğru tapdı? Əziz şagirdlər, videonu saxlayaraq tapşırığı özünüzə etməyə çalışın. Gəlin, indi isə tapşırığın həllinə birlikdə baxaq. Deməli, güldanda 5 qırmızı, ondan 3 dənə az sarı gül var. Gəlin, bunu dairəciklərin köməyi ilə təsvir edək. 5 qırmızı gül olduğu üçün 5 qırmızı dairəcik lazımdır. 1, 2, 3, 4, 5. Ondan 3 dənə az sarı gül var. Deməli, dənə az olduğu üçün sizcə sarı güllərin sayı
qırmızılardan çox yoxsa az olacaq? Bəli, az olacaq. Hətta nə qədər az olacaq? 3 dənə. Deməli, biz qırmızı dairəciklərdən 3 dənəsini ayırmalıyıq. Çıxmalıyıq. Neçə dairəcik qaldı? 2 dairəcik qaldı. Deməli, sarı dairəciklərin sayı 2 dənədir. 5 ədədindən 3 dənə az 2 edir. Baxaq, Aynur 3 sarı gülün olduğunu deyir. Samir isə 2 sarı gülün olduğunu deyir. Bizim təsvirimiz elə Samirin təsviri ilə eynidir. Deməli, Samir doğru tapdı. Güldanda 1, 2, 3, 4, 5 qırmızı gül, 1 və 2 sarı gül var. Əziz şagirdlər, biz bugün sizinlə çıxma əməlini, çıxma əməlinin komponentlərini, alt-alta çıxmanı öyrəndik. Bu mövzuyla bağlı bir sıra tapşırıqlar həll etdik. Ümid edirəm ki, dərsin üçün tam aydın oldu. Gələn dərslərdə görüşənə dək. Hələlik.